Yarat müasir incəsənət məkanının Artım layihə məkanında gənc rəssamlar Ramina Boçarova, Erkin Ələkbərli, Mehrin Əlili, Rəsul Quliyev, Şəlalə Salamzadə və İsmail Səfərəlinin əsərlərindən ibarət Günəş Şəhəri qrup sərgisi keçirilib. Sərgi Yarat müasir incəsənət məkanının 10 illiyinə həsr olunub. Ötən ilin oktyabrından bəri sərgilənən Günəş Şəhəri qrup sərgisi, ümid anlayışını öz prizmalarından kəşf edən gənc rəssamların video art və heykəl tıraşlıq əsərlərini bir araya gətirib. Artım layihə məkanında 29 oktyabr tarixində Günəş Şəhəri adlı sərginin açılışı oldu. Sərgi qrup sərgisidir və adı Tomasa Campanella'nın Günəş Şəhəri adlı utopik əsərindən ilhamlanıb. Burada biz gənc sənətçiləri toplamışıq. Eksperimental yanaşmadır, video, art və heykəl və installasiya nümunələrini görə bilərsiniz siz. Əsərlər ümid konsepsiyasını müxtəlif rakurslardan, müxtəlif prizmalardan araşdırır. Daha çox subyektiv yanaşmaları biz görə bilərik rəssamlarda. Mediumlarda fərqlidir, dediyim kimi. Kimsə ümid konsepsiyasına yarış kimi, dayanmayan yarış kimi yanaşıb, kimsə buna nostalji hisslərlə bunu çatdırmaq istəyib, kimsə bunun daim axtarış olduğunu deyir. Zəhra Məmmədovanın sözlərinə görə Günəş Şəhəri qrup sərgisi öz ilham mənbəyini İtalyan filosof Tomaso Campanella'nın Eyni adlı kitabından götürüb. Utopik əsər Kristofor Kolumbilə səyahətə çıxan Genuyalı dənizçinin insanların gender, sosial status, din və digər faktorlardan asılı olmayaraq harmoniya içində yaşadığı adaya düşməsindən bəhs edir. Zəhra Məmmədova qeyd edib ki, sərgi daha yaxşı həyat üçün ümid və bundan yaranan qeyri-müəyyənliklər arasında qalan insanların hekayələrini ortaya qoyur. Eyni zamanda sərgi insan köçünün daimi tarixlə sosial və mədəni əlaqəsinin olduğunu nəzərə alaraq ümid və mobilliyin əlaqəsini irəli sürür. Ümumiyyətlə, incəsənət məkanları elə bir yerlərdir ki, onlar cəmiyyətin zövqünü formalaşdırmaqda kömək edir. Bu, stopu olmayan bir prosesdir. Həm cəmiyyət, həm həmin məkanlar bir-birinə təsir göstərir və bu çox vacibdir. Yəni, bu cür əsərlər vizual zövqü formalaşdırır. Türkan Bəşir, Amerikanın səsi üçün.